بسم الله الرحمن الرحيم. إن الذين آمنوا وعملوا الصالحات لهم جنات تجري من تحتها الأنهار. ذلك فوز كبير. إن بطش ربك لشديد. إنه هو يبدئ ويعيد. وهو الغفور الودود ذو العرش المجيد فعال لما يريد. إن الذين آمنوا وعملوا الصالحات لهم جنات تجري من تحتها الأنهار. ذلك فوز كبير. إن بطش ربك لشديد. إنه هو يبدئ ويعيد. هل أتاك حديث الجنود. وهو الغفور الودود ذو العرش المجيد فعال لما يريد.
هل أتاك حديث الجنود فرعون وثمود بل الذين كفروا في تكذيب والله من ورائهم محيط بل هو قرآن مجيد في لوح محفوظ بسم الله الرحمن الرحيم والسماء والطارق وما أدراك ما الطارق النجم الثاقب إن كل نفس لما عليها حافظ فلينظر الإنسان مما خلق خلق من ماء دافق يخرج من بين الصلب والترائب إنه على رجعه لقادر والأرض ذات الصدع فما له من نفس
إنه لقول فصل وما هو بالهزل إنهم يكيدون كيدا وأكيد كيدا فمهل الكافرين أمهلهم رويدا صدق الله العلي العظيم اللهم وزد وبارك على رسول الله وآله الأطهار على رسول الله وآله الأطهار. Bildiyiniz kimi xanım Zəhra Səlamullah Əleyhanın mövlud günlərindəyik. Allah Teala mövludu hər birimizə mübarək qərar versin. Xanım Zəhra Səlamullah Əleyha bilirsiniz Allah yanında necə böyük dəyərə sahibidir. Allah Teala ilk peyğəmbərə müjdə verdi ki inna ataynakal kavsar. Ha peyğəmbər, biz sənə Kövsəri bəxş etdik. Yəni biz sənə xanım Zəhranı bəxş etdik. Fəsəlli li rabbika vənhar innə şaniyəka huval abtar. Bunun üçün namaz qıl, bu müjdə üçün qurban kəs və sən narahat olma. O şəxslər ki sənə sonsuz deyirdilər, o şəxslər ki sənə nəsli kəsilmiş deyirdilər, elə əbtər, yəni nəsli kəsilmiş, onların özüdür. Sən buna görə narahat olma. Bu ay haqqında biz çox danışmışıq mövludlarda, şəhadətlərdə. Allah Teala bundan sonra biz möminlərə müjdə verdi. Biz möminlərə hədiyyə bəxş etdi. Xanım Zəhra vasitəsilə 11 məsum imamı bizə bəxş etdi Allah. Bizə hədiyyə göndərdi. O imamlardır ki, bizə bu həyatda doğru, düzgün yaşamağın yolunu göstərdilər. O imamlardır, o məsumlardır ki, bizə İslam dinini, Allahı tanıtdılar və ən əsas, Allahın yanında necə dəyər qazanmaq lazımdır, onu bizə öyrətdilər. İstəyirəm elə bugünkü gündə, mövlud günündə, insan Allah yanında necə dəyər qazana bilər? O mövzu haqqında danışaq. İnsan övladı bəzən öz dəyərini insanların fikrində axtarır. İnsanların onu tərif etməsində, insanların onu alqışlamasında, bu kimi şeylərdə axtarır ki, mənim dəyərim bu insanların fikrindədir. Amma həqiqi dəyər orada yaranmır. İnsanın həqiqi dəyəri Allahın yanında artmalıdır. Allah dərgahında artmalıdır. İnsana Allah dəyər verməlidir. Belə olanda bir insana ki, Allah dəyər verdi, o insanın həyatı bərəkətli olar. Gözəl olar. İnsan övladı öz dəyərini Allahın yanında artırmaq üçün ilk işi bu olsun. Öz niyyətini təmizləsin. Öz niyyətini paklasın. Allah Teala insanın niyyətinə birisi necə baxır? Allah insanın niyyətinə elə baxır ki, bəzən niyyətindən keçirirsən, eləmədiyin bir şeyə görə Allah səni uca məqamlara yüksəldir. Baxa, niyyətdən keçirirsən, o işi görmürsən, Allah səni ən uca məqamlara yüksəldir.
Səbəb, baxın bir dənə niyyətə bax, təmiz qəlblə, saf qəlblə niyyət edirsən ki, Allahım, kaş ki əlimdə bir şərait olaydı, kaş ki əlimdə imkan olaydı, ehtiyaclı insanlara kömək eləyərdim. Allah baxır, görür ki, bu insanın, bu bəndəmin niyyəti təmizdir, amma gücü çatmır bu işi görməyə. O niyyəti və xatir Allah səni ucaldır. Həzrəti Peyğəmbərin hədisi deyə bu. Deyir kim? Yaxşı bir işə niyyət eləyə. Niyyət eləyə ki, mən bu gözəl işi görəcəm. Amma imkanı çatmır. Onu eləyə bilməsə, Allah onun təmiz niyyətinə görə həməl əməlin, yaxşılığın savabını Allah ona yazır. Sonra buyurur. Kim bir yaxşı bir niyyət eləyə, o niyyəti həyata keçirə, Allah həmən bəndəsinə 700-ə qədər savab yazır. Allahın rəhmətinə bax. Kim bir niyyətində pis bir şey tutubdur. Ki, bu pis bir işi görəcəm. Amma o pis işi görmürsə, deyir, Allah ona günah yazmır. Allah bu qədər rəhimli Allahdır. Ona görə dedim, Allah bizim niyyətimizə baxır. Əgər niyyətimiz təmizdirsə, niyyətimiz safdırsa, Allah insanı daha uca məqamlara qaldırar. İnsana Allah yanında dəyər qazandıran əməl, təqva. İstəyirəm elə xütbəni bunun üzərində qurum. Allah Teala Hücurət surəsinin 13-cü ayəsində buyurur. Şübhəsiz, Allah yanında sizin ən dəyərliniz, ən təqvalı olanınızdır. Təqva, Allahdan qorxmaq. Allahın əmrlərini sorğusuz, sualsız yerinə yetirmək və Allahın qadağan etdiyi şeylərdən çəkinməkdir. Baxın, təqva budur. Həzrəti Peyğəmbər hədisdə buyurur, səhabələr də əyləşib, deyir, bir dənə xislət var ki, kimdə o xislət olsa, bu dünya və axirət həmən şəxsin əmrinə tabi olacaq. Sonra buyurur, kimdə bu xislət olsa, cənnət o şəxsə vacib olacaq. Sahabələr soruşdu, ey Allahın Rəsulu, o hansı xislətdir? Hansı əməldir ki, dünya və axirət insanın əmrinə tabi olur? Həzrəti Peyğəmbər buyurdu, təqva. Bir şəxsdə ki, deyir, təqva olsa, dünya və axirət onun əmrinə tabi olacaq. Sonra buyurdu, Həzrəti Peyğəmbər, deyir, kim insanların ən hörmətlisi olmaq istəyirsə, gərək Allahdan qorxsun. Sonra Təlaq surəsinin 2 və 3-cü ayəsini Həzrəti Peyğəmbər oxudu. Dedi, kim Allahdan qorxsa, Allah ona bir çıxış yolu əta edər və ona güman etmədiyi yerdən ruzi verər. Təqvanın insana həm bu dünyada, həm də axirətdə xeyri var. Həzrət Əli əleyhissalam buyurur. Deyir, təqvanın zahiri tərəfi insana bu dünyada xeyir gətirər. Təqvanın batini tərəfi insana axirətdə xeyir qazandırar. İndi baxın, ariflər təqvanı gör nəyə bənzədirlər? Ariflər təqvanı tikanlıqda yeriyən insanın halına bənzədirlər. İnsan tikanlığın içində nə cür yeriyir? Diqqətlə. Əyağının altına baxa-baxa yeriyir ki, birdən o tikan mənim əyağıma batar. Birdən o tikan məni narahat eləyər, məni incidər, özünü qoruyur. Deyir, təqvalı insan da belədir, ha? Bu dünya ləzzətləri qarşısında özünü qoruyur. Birdən günah eləyərəm, mən Allahı incidərəm. Birdən günah eləyərəm, ruhumu kirləndirərəm. Birdən mən günah eləyərəm, Allahla olan münasibətim pozular. Özlərini belə qoruyur təqvalı insanlar. Hədisə baxın, hədisdə buyurur ki, dəhşət hədis deyir. Deyir, təqvalı insan o insandır ki, deyir, əgər onun bütün əməllərini açalar, insanlara göstərələr, orada onu utanmağa layiq bir əməli olmaz. Təqvalı insan budur, ha? Sizə bir dənə də hədis deyim.
Elə özümüz özümüzdə biləcəyik kimdir təqvalı, kimdir təqvasız. Hamı özü üçün biləcək bunu. Həzrət Əli əleyhissalam buyurur, deyir, əgər Allah sənin əməllərindən pərdəni qaldıra və sənin bütün əməllərini bir dənə qaba yığa, o qabı çıxardıb, yaşadığın məmləkətdə insanların içində açıq bir şəkildə gəzdirə. Əgər o qabda sənin utanacağın bir əməlin yoxdursa, sən təqvalısın. Bir dənə fikirləşək. Bizim əməllərimizi yığırlar bir dənə qaba. Belə Bakı şəhərində, hərəmiz bir yerdə yaşayır da, şəhərin içində gəzdirirlər. Başımızı qaldıra bilmər ya. Başını insan övladı qaldıra bilməz. Quranda bir dənə də təqva libası var. Əraf surəsinin 26-cı ayəsindədir. Deyir, təqva libası daha yaxşıdır. Libas insana yaraşıq verir, hə? Libas insanın eyblərini örtür, insanı soyuqdan qoruyur. Baxın, bunların hamısı simvolik mənada təqvada da var. Təqva insana Allah yanında dəyər qazandırır. Sizə bir dənə xütbəni edirəm, bundan da bitirirəm inşallah. Bir gün Həmmam xütbəsi, məşhur xütbədir bu. Qısa bir xütbədir. Bir gün Həmmam adlı şəxs, Həzrət Əlinin sahabəsi, gəlir Həzrət Əli əleyhissalamın yanına. Ondan xahiş edir ki, təqvaların xüsusiyyətini mənə danış. Özdə necə, sanki görürmürsən kimi. O cürünə təqvaların xüsusiyyətlərini mənə danış ya Əli. Həzrət Əli əleyhissalam çalışır bir dənə qısa izahat versin. Deyir ki, ey Həmmam, Allahla münasibətdə təqvalı ol və yaxşı əməllər elə. Sonra Həzrət Əli ona bu ayəni oxuyur. Nəhl surəsinin 128-ci ayəsi. Həqiqətən Allah təqvalılarla və yaxşı iş görənlərlədir. Həmmam bu qısa nəsiyyətə qane olmur. Həzrət Əlinə and verir ki, mənə geniş izah ver, geniş məlumat ver təqvalılar haqqında. Həzrət Əli əleyhissalam Nəhcül Bəlağədə 184-cü xütbə, məşhur Həmmam xütbəsini danışır. İndi bax, buna diqqət edin. Təqvalıların xüsusiyyətini bir-bir Həzrət Əli əleyhissalam Həmmama öyrədir. Deyir, Allah təqvalılarda təcəlla edəndə onlar Allahdan savayı hər şey onların gözündə balacalaşır. Deyir, onlar cənnətə elə bir münasibət bəsləyirlər ki, sanki cənnəti görürlər və bununla yanaşı sanki cənnətin nemətlərindən dadırlar. Deyir, cəhənnəmlə elə bir münasibətləri ki, onlar elə bir alovu görürlər, o alovun içində əzab çəkirlər. Alovu görür və alovun içində əzab çəkir. Onların, deyir, qəlbi daima hüzün içindədir. Narahatdır. Təqvalılar, deyir, heç vaxt xalqa pislik eləməzlər. Onların, deyir, bədəni arıqlayıb incəlmişdir. Özləri də çox iffətlidir. Onlar, deyir, bu dünyanı bir neçə günlük dünya kimi görürlər. Və onlar bu bir neçə günlük dünyaya səbr eləyirlər. Əvəzində Allahdan əbədi həyatı gözləyirlər. Allahın razı olduğunu. Dünya onları özünə tab etmək istəyir. Dünya onları ələ keçmirmək istəyir. Onlar dünyadan qaçırlar. Dünya onları əsir etmək istəyir. Onlar əsarətdən xilas olurlar. Dünyaya əsir olmurlar. Çoxlu yaxşı əməllər eləyirlər. O böyük yaxşı əməllərini kiçik görürlər və ona qane olmurlar. Yine biz nə iş görürük? Böyük yaxşılıqlar görür. Biz nə eləmişik ki? Biz heç nə eləməmişik. Qane olmurlar. Allah onlara çoxlu savab verir. Çoxlu savab qazanırlar. Deyirlər ki, bu nədir ki? Biz nə eləmişik ki? Xırda bir savabdır. Böyük savab görmürlər. Və ən əsasına bax, həmişə özlərini ittiham edirlər. Deyirlər ki, biz günahkarıq, nə qədər günahlar edirik.
Biz nə qədər insanları incidirik, nə qədər insanların qəlbini qırırıq. Daim özlərini günahkar bilirlər. Təqvalıdırlar ha, özlərini günahkar bilirlər. İndi əsas məsələyə yenə gəlirəm. Biri gəlir, görür onları, o təqvalları. Başlayır tərifləməyə ki, nə gözəl insandır, nə yaxşı insandır, nə xoş insandır, Allahla münasibətinə bax, onlar narahat olur. Təqvaları tərifləyirlər, onlar narahat olur. Bizim ağlımıza bax bir dənə. Bizim gümanımıza, nə bilim, belə deyim, üzr istəyirəm, yaşayışımıza bax. Biri bir tərif deyəndə özümüzdən çıxırıq. Hələ bəzən tərs-tərs baxırıq ki, filan yaxşılıqlarımız da var, onu niyə demirsən? Bu halları özümüzü gətirib çıxardırıq. Böyük yaxşılıqlar eləyiblər, onları tərifləyəndə onlar narahat olur. Görün nə deyir? Deyir, mən özümü özgədən daha yaxşı tanıyıram. Allah isə məni məndən də daha yaxşı tanıyır. Mən deyir, nə eləmişəm ki? Mən nə iş görmüşəm ki, məni tərifləyirlər? İndi Allaha dua eləyirlər. Allahım, onların sözlərinə görə, ya Rəbb, məni danlama. Onlar ki, məni tərifləyir, Allahım, ona görə məni danlama. Sonra yenə dua eləyirlər. Allahım, onlar mənim haqqımda ki, gümandadılar ha. Onların düşündüyündən də məni uca məqama nəsib elə. Bunun üçün dua eləyirlər Allaha. Sonra, Allahım, mənim cəmaata məlum olmayan, amma sənə məlum olan günahlarım var, Allahım, onları bağışla. Bunlar Allahla bu cür danışırlar. Bu cür münasibətdədirlər. Sonra, təqvalı şəxsin insanlardan uzaqlaşma səbəbi var. Deyir, onlar insanlardan ona görə uzaqlaşırlar ki, bu dünyaya bağlanmasınlar. Dünyapərəst olmasınlar. Qorxurlar ki, insanlarla çox münasibətdə olarlar, dünyapərəst olarlar. Buna görə insanlardan uzaqlaşır. İnsanlara yaxınlaşma səbəbi mehribanlıq və Allaha xatirdir. Allaha görə insanlara yaxınlaşırlar. Onlar insanlardan təkəbbür üzündən qaçmırlar ki, biz təqvalıyıq, Allah yanında üstünük, bütün vacibatları sorğusuz, sualsız yerinə yetiririk, biz günah eləmirik, biz sizdən üstürük. Bunun üçün qaçmırlar. Dünyapərəst olmamaq üçün qaçırlar. İnsanlara niyə yaxınlaşır? Allaha xatir. İnsanları allatmaq üçün yox, hiyləkələk gəlmək üçün yox. Ki, birinin bir vəzifəsi var, yaxınlaşım ona vəzifədən istifadə edeyim. Onun pulundan, nə bilim, şanından, şöhrətindən istifadə edeyim. Bunun üçün yaxınlaşmır. Allaha xatir yaxınlaşır ki, ona nəsə bir köməklik edeyim. Məqsədləri budur bunların. İmamın sözü bu yerə çatdı, sonuncu cümləsi bu idi. İmam Əli əleyhissalam bunu deyəndə, Həmmam deyir, ucadan bir dənə ah çəkib canını tapşırdı, dözmədi. Təqvalıların xüsusiyyətinə dözmədi. Biz də ah çəkdik, amma dözürük. Həzrət Əli əleyhissalam Həmmamın o cansız bədəninə işarə eləyir. Deyir, and ola Allaha, mən bilirdim vəziyyət bu yerə gəlib çatacaq. Sadəcə olaraq Həmmamın istəyini yerinə yetirdim. Sonra gör nə deyir? Deyir, təsirli nəsiyyət onu dərk edən dinləyiciyə bu cür təsir göstərər. Əsl təqva. Sonda sizə xanım Zəhranın Allah yanında dəyər haqqında bir dənə hədisi deyim, bitirim. Sözü verirəm inşallah Hacı Rövşən qardaşımıza. Bu hədisi deməmişdən qabaq bizdə var axı. Mənbə dinən, day yığıblar bizi boğaza. Qoy mənbələrini deyim, hədisi qüdsüdür bu. Sonra hədisi deyim. Hakim Nişapuri Əl-Müstədrək Əl-Səhiyyeyn Cild 2 Səhifə 672 Hədis 4228 Sonraki mənbəsi Əllamə Əmini Əl-Qədir Cild 5 Səhifə 435 Suyuti Əl-Xəsaisul Kübra Cild 1 Səhifə 12 və 14 Kəmalüddin Səhifə 254 Hədis 4 Mənbələri çox idi. Mən daha bu 4 mənbəni seçdim. Hədis-i qudsi Allah Teala buyurur. Ya Peyğəmbər, əgər sən olmasaydın, mən bu əflakı yaratmazdım. Sonra buyurur. Əgər Əli olmasaydı, səni yaratmazdım. Sonda deyir, əgər Fatimə olmasaydı, mən sizin heç birinizi yaratmazdım.
salavat hədiyyə elə. Allahümme salli ala Muhammed Ali Muhammed. Bir daha bayramımız mübarək olsun inşallah. Allah'ın izniyle sözü verək Hazır Ölşən qardaşımıza. Akşamınız xeyirli olsun. Bayramınız mübarək olsun inşallah. Hamı Zəhraya xatır. Hamının pak mütəhər ruhuna salavatını gedir. Allahümme salli ala Muhammed Ali Muhammed. Biz bir ilah oxuyuruq. Mən sənin şeirini necə yazayım ki, bu sözlər ya Zəhra layiqin olsun. Səni könüllərə necə düzək ki, dünya bizim kimi aşıqın olsun. Dünən bunu oxuyanda Hacı bir nəfər dedi ki, bəlkə deyək Hacı, dünya əli kimi aşıqın olsun. Peki bu şeiri belə deyək. Doğrudan bu günlərin hamımız Peyğəmbər sallallahu qonağıyıq. Xədicə-i Kübra sallallahu aleyhanın qonağıyıq. Siz ki, Xanım Zəhranın məclisini boş qoymamışsınız. Allah qiyamət günündə əlinizi boş qoymasın inşallah. Kamil insan arasan Fatiməni sal yadına, gözəl örnəkdir o kəs həm kişiyə, həm qadına. Müşkülün olsa təbəssül elə, Zəhra adına. Düşəcəksən əmin ol, zillətə Zəhrasız axı. Rəsulallah buyurub, Fatimə izzətdir mənə. Fatimə sirr-i xuda, Fatimə neymətdir mənə. Fatimə tahirədir, Fatimə cənnətdir mənə. Necə çatsın üləma, hikmətə Zəhrasıda. Xanımın yerdə adı Fatimədir, yox ona tən. Salıb öz aşiqinə, sevgisi qəlbində vətən. Göydə mənsurədir ismi, yəni imdada yetən. Yoxdur übbadə şəfa, ümmətə Zəhrasıda. Hurilər fəxr eləyir. Nə deyir hurilər? Sahibəmiz Fatimədir. Mən deyir hurilərin etdiyi xidmət kimədir? Hurilər Fatimənin fizzəsinə xadimədir. Hurilər gəlməz idi surətə Zəhrasıda. Kaş biləydik kimin məclisindəyik, kimin nuruna cəm olmuşdur. Allah bizim hərəmizi bir yerdən yığıb bu nura cəm edir. Xoş sizlərin, bizlərin halına. İnşallah sizlərin dilindən də aslan, hər gün dua et əşarının baisinə, o ki rövnə gətirib sözlərinin naqisinə. Sən ki, siz ki Zəhranı sevib, gəldiniz onun məclisinə, yoxsa gəlməzdi sözün qiymətə Zəhrasıda. Nə gözəl məclisə gəlmişik, vallahi billahi. Salama zikrin inşallah. Allahümme salli ala Muhammed Ali Muhammed. Mənə də kömək eləyəsi oxuyaq inşallah. Xanımın məclisi, bayramı daha da gözəl olsun. Zəmanə imamına göz aydınlıq verək inşallah. Allah seydə can sağlığı versin Murad əzimizə, dəyərli ruhanimizə. Hacı, mənə bir su verərsiniz inşallah. Zəmanə imamının salamasına, zühurun təcillinə, mübarək nazənin qəlbinin bizdən razı olmasına, bu məclisə bizlərə nəzər eləməsinə bir nurani salavat zikr edin. Allahümme salli ala Muhammed Ali Muhammed. Fatimə, Fatimə, ey Peyğəmbər balası, Həsənin, Hüseynin, ey mehriban anası. Fatimə, Fatimə, ey Peyğəmbər balası, Həsənin, Hüseynin, ey mehriban anası. Ey analar anası, analar rəhması. Ey analar anası, analar rəhması. Sən də oxu. Fatimə, Fatimə, ey Peyğəmbər balası, Həsənin, Hüseynin,
qurban. Fatimə, Fatimə, ey Peyğəmbər balası. Maşallah. Hüseyni, ey mehriban anası, ey analar anası, ağalar rəhmnası. Ey analar anası, Mehdi can ananın adı dildə əzbərdir. Raziyə, Mərsiyə, möminlərə səfərdir. Mehdi can ananın adı dildə əzbərdir. Raziyə, Mərsiyə, möminlərə səfərdir. Fatimə, Fatimə, ey Peyğəmbər balası, Həsənin, Hüseyni, ey mehriban anası. Fatimə, Fatimə, ey Peyğəmbər balası, Həsənin, Hüseyni, ey mehriban anası. ey analar anası, ağalar rəhmnası. Ey analar Anası, Siddiqə, Tahirə, Mübarəkə, Zəkiyə, Raziyə, Mərsiyə, din ziyası Fatimə. Siddiqə, Tahirə, Mübarəkə, Zəkiyə, Raziyə, Mərsiyə, din ziyası Fatimə. Fatimə, ey Peyğəmbər balası, Həsənin, Hüseyni, ey mehriban anası. Bir də Fatimə, Fatimə, ey Peyğəmbər balası. Həsənin, Hüseyni, ey mehriban anası. ey analar anası, ağalar rəhmnası. Ey analar anası, göylər nura qərq oldu, yerlər sevinclə doldu. Sən dünyaya gələndə, ya Zəhra, ya Zəhra. Göylər nura qərq oldu, yerlər sevinclə doldu. Sən dünyaya gələndə, ya Zəhra, ya Zəhra. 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 Zəhra, ya Zəhra. Göylər nura qərq oldu, yerlər sevinclə doldu. Sən dünyaya gələndə, ya Zəhra. Göylər nura qərq oldu, yerlər sevinclə doldu. Sən dünyaya gələndə, ya Zəhra. Ya Zəhra, ya Zəhra. Dilbər qurban. Ya Zəhra, ya Zəhra. Güllər açdı çəməndə, Nərgiz gül yasəməndə. Sən dünyaya gələndə, ya Zəhra, ya Zəhra. Güllər açdı çəməndə, Nərgiz gül yasəməndə. Sən dünyaya gələndə, ya Zəhra, ya Zəhra. Ya Zəhra, ya Zəhra. Dilbər qurban. Ya Zəhra, ya Zəhra. Maşallah. Ya Zəhra, ya Zəhra.
Zehra Zehra yerler diyer Zehra Zehra ya Zehra diller diyer köyler diyer yerler diyer ya Zehra diller diyer Zehra Zehra köyler diyer yerler diyer ya Zehra okuyor nəğmə bülbüller bahar oldu Gəm mühnet ürəklərdən kənar oldu Bu gələn ruhi qol sərdi Gül bağı peyəmbərdi Bu mövludun mübarəkdir Ana Zəhran Bu gələn ruhi qol sərdi Gül bağı peyəmbərdi Bu mövludun mübarəkdir Ana Zəhran Sen cennete hirayesen Benzersen eynen ayesen Hem suresen hem ayesen Ana Zehra Gözün aydın Resulallah Bugün bayramdı maşallah Melekler zikreder Zehra Ya Zehra Diller diye Zehra Zehra Göyler diye Zehra Zehra yerler diye Zehra Zehra ya Zehra diller diye Zehra Zehra göyler diye Zehra Zehra yerler diye Zehra Zehra ya Zehra bu sefer hamız diye diller diye Zehra Zehra göyler diye Zehra Zehra yerler diye Zehra Zehra ya Zehra yine bu söze kulak as Herenin vardı bir yari vefadarı Bu hanımdır kara köyneklerin yari Sözü babirece Zehra hem müşkül Güşa Zehra Sen Zeynep bizi eyle Dua Zehra Sözü babirece Zehra Hem müşkül Güşa Zehra Sen Zeynep bizi eyle Dua Zehra Diller diye Zehra Zehra Göyler diye Zehra Zehra yerler diye Zehra Zehra ya Zehra göyler diye Zehra Zehra göyler diye Zehra Zehra yerler diye Zehra Zehra ya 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 Zehra Sessiz gelmir ha Zehra ya Zehra Ben senin şiirini nice yazım ki Bu sözler ya Zehra layıkın olsun Senin könüllere nice güzel ki Dünya eli kimi aşıkın olsun Dünya eli kimi aşıkın olsun Hamız Zehra ya Zehra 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 Aziz Peygamberin ey aziz kızı Hazreti Ali'nin ey bəxtul kızım Özün cennetinsen İsmetin bizim Ruhunda olacak Haligin olsun
Ben senin şeyini necə yazım ki, bu sözler ya Zehra layık olsun. Seni könüllere necə düzüm ki, dünya bizim kimi aşık olsun. Zehra ya Zehra, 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 Zehra ya Zehra. Həmişə deyərik ki, Əli dedim, Zəhra düşdü yadıma. Amma bu gecə deyirik ki, Zəhra dedik, Əli düşdü yadıma. İnşallah bir səsizin istəyirəm bir nəcəfə çatdırasınız, bədiyyət çatdırasınız. Allahın aslanı, həqiqət dastanı, altı mənim canı, Ali, Ali, Ali. Allahın aslanı, həqiqət dastanı, altı mənim canı, Ali, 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 Ali. Ali, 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 Ali. Ali, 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 Ali. Hadi ver bunu. Bayramımız mübarek olsun. Ali, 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 Ali. Xeyberi fəth edən, Rəsul şad edən, düşməni xar edən, Ali, Ali, Ali. Xeyberi fəth edən, Rəsul şad edən, düşməni xar edən, Ali, Ali, Ali. Ali, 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 Ali. Ali, Ali, Ali. Dilber kurbanı çalamaz. Ali, Ali, Ali. Maşallah. Ali, Ali, Mevlam, Ali, Ali, Mevlam, Ali, Ali, Mevlam, Ali. Sen de de. Ali, Ali, Mevlam, Ali, Ali, Mevlam. Maşallah. Ali, Ali, Mevlam, Ali, Ali, Mevlam. Maşallah. Ali, Ali, Mevlam. Sözüm şuarım. Senin sözün şuarın kimdir? Sözüm şuarım. Sözüm şuarım. Yazım baharım. Gülüsü yarım. Benim nigarım. Hudaya sirdaş, Resul'e kardeş, Betul'e yoldaş, Ali. Hudaya sirdaş, Resul'e kardeş, Betul'e yoldaş, Ali, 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 Mevlam, Ali, Ali, Mevlam, Ali, Ali, Mevlam, Ali. Ali, Ali, Mevlam. Ali, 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 Mevlam, Ali, Ali, Mevlam. Maşallah. Ali, Ali, Mevlam. Şalk-ı vilayet, mehri mehabbet, her sözü hikmet, şan sehavet. Mevla, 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 Ali, Ali, Mevlam, Ali, Ali, Mevlam, Ali, Ali, Mevlam, Ali. Ali, Ali, Mevlam, Ali, Ali, Mevlam, Ali, Ali, Mevlam.
Fatiməni sizdən xahiş edirəm. Əsselam, ey hər iki dünyaya zinət. Əsselam, ey gövhər-i dəryai ismət. Əsselam, ey Mustafa'nın cisminin bir parəsi. Əsselam, ey Heydər-i kərrarə nisbət. Eydi mevludun saadet bəxş eder bir lütfü gül. Ta tapaya biz de bu bayramda saadet Fatıma. Sen sadakat, sen leyaqət, sen nezaket remzi sen ey nihali bu sitami isri geyret Fatıma. Bir mesaj gönderip Xanım Zəhra sizlere bizlere. Əcnəbilər qoyduğu yoldan uzaqlaş ey bacım. Analar bize eşidir. Allah analarımızı, bacılarımızı Xanım Zəhra ismətində, həyasında, libasında qərar versin. Amin. Əcnəbilər qoyduğu yoldan uzaqlaş ey bacım. Çün qadınlar üçün qoyubdur rah-ı hikmət Fatimə. Sən də mərd ol keç Hüseynin məktəbindən qardaşım. Etməsin hakim sənə məhşərdən ifrət Fatimə. Əzizim bahar olmaz, qış keçməsə bahar olmaz. Əsl əhli beyt dostları Xanım Zəhradan, Xanım Zeynəbdən kənar olmaz. Ya Məhdi deyər Cari aleyne zaman ya Mevla, Ya Mehdi, nes'alu ya ibne Hasan ya Mevla, Ya Mehdi, Cari aleyne zaman ya Mevla, Ya Mehdi, nes'alu ya ibne Hasan ya Mevla, Ya Mehdi. Bekiyetallahi şekvana ile, bekiyetallahi şekvana ile. Adrikna lebbeyke lebbeyk, adrikna lebbeyke lebbeyk. Al sen müminleri ya Mevla, Ya Mehdi, yolda kalır gözleri ya Mevla. Ya Mehdi, Al sen müminleri ya Mevla, yolda kalır gözleri ya Mevla. Ya Mehdi, Bekiyetallahi şekvana ile, bekiyetallahi şekvana ile. Adrikna lebbeyke ya lebbeyk. Azizim zaman gelir, vaxt öter zaman gelir. Əlinin məqamını anlatmağa, Xanım Zəhra'nın gizli qəbrini tanıtmağa. Sahibə zaman gələr. Hər kim ki eşləhlidir bu, bəzmidə bir fikirləsin. Ali Peyğəmbərə Xanım Zəhra'nın pak mütəhər ruhuna bu məclisin ali dərəcədə qəbuluna ucalır. Sələvat zikr eləsin. Allah əcil versin, Allah qəbul eləsin. Bayramımız mübarək olsun. Xanım Zəhradan əvəz alasın inşallah.